Kasıb bir oğlan padişahın kızına aşık olur. Ancak bu arzunun el çatmaz olduğunu anladığı için perişan halda gezip dolaşır. O bir dəfə aksakal bir dervişle rastlaşır ve derdini ona açır. Derviş de öz növbəsinde ona "Övladım, şehrin girişinde otur. Kim sənə nə desə, sən ona Allah" deyə cevap ver. Məsləhətini verir. Kasıb gənc dervişin məsləhətinə əməl edir. Günlərlə, aylarla şəhərin girişində oturur. Kimin nə deməsindən, nə soruşmasının asla olmayaraq, ancaq Allah deyir. Bir müddət sonra həmin oğlan bu davranışına görə bütün şəhərdə məşhurlaşır. Ham ondan danışır. Məsələ padşahın da qulağına gedib çatır. Bir gün padşah bu məşhur gənci görmək istəyir. Əvvəlcə dərvişdən həmin oğlun haqqında məlumat istəyir. Dərviş də ona bildirir ki, bu gənc dövrün ən mübarək Allaha bağlı insanlardan biridir. Bunu eşidən padşah dərhal gəncin yanına gəlir. Ondan "Kimsən? Problemin nədir? Nə istəyirsən?" soruşur. Gəncin cavabı isə yalnız bir olur: "Allah." Padşah gəncin dilindən başqa söz çıxmadığını görüb geri qayıdır. Səhərsi gün dərviş gəncin yanına gəlir və deyir ki, padşah öz qızını ona verməyə razı olana dək o padşahdan başqa bir şey istəmirsən? Bir gün yenə padşah oğlanın yanına gəlir və deyir, "Səni öz qızımla evləndirmək istəyirəm, fikrin nədir?" Gənc oğlan isə bu təklifi rədd edir və deyir, "Qızınızla evlənmək istəmirəm. Mən başqa bir niyyətlə Allah dedim. Allah isə padşahı mənim kimi kasıb bir gəncin ayağına gətirdi. Mən sırf Allah rızası üçün Allah desəydim, kim bilir nələr olardı. Bundan sonra mən ondan başqasını tanımıram. Ondan başqasını istəmirəm."